Avropanın ən böyük stadionlarından birinin Bakıda azarkeş qəbul etməsinə çox az qalıb. Tikinti işləri sürətlə gedir və yenə əməkdaşımız Aynurə Vəliqızının sayəsində daha bir mötəbər tikilini ilk dəfə hər gündə görəcəksiniz. Sabunçu rayonu Böyükşor qəsəbəsində metronun Koroğlu stansiyasının yaxınlığında tutumu 70 min nəfərlik olan Olimpiya stadionu tikilir. Tikinti meydançasına yüzlərlə iri xırda texnika cəlb edilib. 2015-ci il Bakıda keçiriləcək Olimpiya oyunlarına hazırlıq işləri tam sürətlə davam edir. Biz hal-hazırda Koroğlu metrosunun yanındakı Olimpiya kompleksindəyik. Paytaxtın Həsən Əliyev küçəsindən Ziya Bünyadov prospektinə paralel olaraq metronun Koroğlu stansiyasına qədər salınacaq yeni yolun uzunluğu 17 kilometrdir. Yolun bəzi hissəsi 4, bəzi hissəsi isə 6 zolaqlı olacaq. Yol hazır olduqdan sonra bu istiqamətdə avtomobillərin rahat və maneəsiz hərəkətinə şərait yaranacaq. Yol boyu körpü, tunel və piyada keçidləri də inşa edilir. Olimpiya kompleksində inşa olunan, bax gördüyünüz bu tunel Nərmanov rayonuna çıxacaq. Daxili sahəsi 120,830 kvadrat metr olan stadionda tikinti işləri beynəlxalq tikinti standartlarına, UEFA və FIFA standartlarına və Azərbaycanın inşaat normativlərinə uyğun aparılır. 2015-ci ildə Bakıda keçiriləcək Avropa oyunlarının açılışının burada keçirilməsi planlaşdırılır. Aynurə Vəliqızı, Namiq Abdullayev, Space.